Azərbaycanda yeni vergi qanunvericiliyinə əsasən bir çox vergi ödəyicilərinin öhdəlikləri sadələşdirilmiş vergi ödəyicisindən gəlir və ya mənfəət vergi ödəyicisinə keçirilib. Bununla yanaşı bu vergi öhdəliyinin bəyannamələrini təqdim etmək mühasibə olmayan şəxslər üçün xeyli çətindir. Bunun daha sadə yolları ola bilərmi? Bu, əslində, kifayət qədər ciddi müzakirə olunan məsələlərdən biridir. Əslində, sadələşdirilmiş vergidən imtina edilməsinin əsas səbəbi Azərbaycanda gizli iqtisadiyyatın geniş yayılması və eyni zamanda sahibkarlıq fəaliyyəti ilə məşğul olan çoxlarını leqal fəaliyyət göstərməyə, vergi hesabatını vaxtında verməyə, dövriyyəsini şəffaflaşdırmağa meyilli olmamasından qaynaqlanır. Sadələşdirilmiş vergi ödəyicilər, vergi növünün özünün ciddi problemləri vardır və problem ondan ibarətdir ki, bir çox vergi ödəyiciləri üzrə sadələşdirilmiş vergi dövriyyədən tutulur, bəzilərində sabit vergi ödəyiciləri tətbiq olunur, bəzilərində, məsələn, tikinti sektorunda isə kvadrata, tikintinin kvadratına tətbiq olunur və bu isə digər fəaliyyətlərin heç birinin rəsmiləşdirilməsini tələb etmir və buna görə də bu vergi mükəlləfi olaraq fəaliyyət göstərən şəxslər öz dövriyyələrini, alqı-satqılarını, əldə etdikləri mal və xidmətləri leqallaşdırmaqda maraqlı deyil. Bu da dəyər zəncirinin digər halqalarında dövriyyənin leqallaşdırılması imkanlarını məhdudlaşdırır. Və bu baxımdan da son dövrlərdə ümumi yanaşma ondan ibarətdir ki, sadələşdirilmiş verginin əhatə dairəsi kiçildisin. Mən sizinlə tamamilə razıyam. Bu əməliyyatlar, bu deyək ki, reformlar müəyyən mənada vətəndaşların bir çox hallarda işlərini çətinləşdirir. Kiçik mikro sahibkarların işlərini çətinləşdirir, inzibatçılıq həddən artıq inzibatçılıq yükü formalaşıbdır və demək olar ki, sahibkarlıq fəaliyyəti ilə məşğul olanların böyük əksəriyyəti məcburən bu vergi növlərində fəaliyyət göstərdikdə artıq onlar hansısa mühasib xidmətlərindən istifadə etmədilər, bu əlavə xəst yükünə də gətirib çıxardı. Amma indiki halda dövriyyənin leqallaşması daha məqsədə uyğun və bu istiqamətdə görülənlər daha çox qəbul edilən olduğu üçün düşünürəm ki, əslində sadələşdirilmiş vergi növünün əhatə dairəsinin kiçildilməsi məntiqlidir, amma eyni zamanda mümkün qədər həm elektron informasiya vasitələrində, həmçinin hesabat blanklarının özünün strukturunda dəyişikliklər edilməlidir, sadələşdirmələr aparılmalıdır ki, hesabat verənlər də ciddi çətinliklə üzləşməsin və eyni zamanda bunun üçün həm vaxt, həm əlavə resurs sərf etməsin. 2018-ci ilin yanvarı ilə müqayisədə fiziki şəxslərin sosial ödəmələri 26 manatdan 62,5 manata yüksəlib. Sosial ödəmələri minimum əmək haqqı ilə bağlamaq nə dərəcədə düzgündür? Bir də gəlirləri artmayan fiziki şəxslər bu ödəmələri hansı mənbədən əldə etməlidir? Burada iki məqama diqqət etmək lazımdır. Sosial ödəmələr vətəndaşların yaşlılıq dövründə pensiya təminatını formalaşdırılmasında əsas maliyyə mənbəyidir. Yəni bizdə indiki halda hətta yəni baxmayaraq ki, son dövrlərdə bir neçə istiqamətdə müəyyən qərarlar qəbul edilib, qanunvericiliyə dəyişiklik edilibdir. Amma yenə də pensiya fondunun gəlirlərinin təxminən 29-30% dövlət büdcəsindən transfer hesabına formalaşır. 2014-cü ildən sonra ortaya qoyulmuş əsas mövqe ondan ibarət oldu ki, pensiya ödənişləri ilə pensiya yığımları, sığorta yığımlarının arasında optimallıq təmin olunsun. Yəni biri bir digərini ödəsin. Sadəcə əmək bazarının illeqal olması səbəbindən hazırda buna nail olunması mümkün olmayıbdır və eyni zamanda 2017-ci ilin yanvarın 2010 iyulun 1-dən qüvvəyə minən qanunvericiliklə vətəndaşlar iki halda pensiyaya çıxa bilirlər ki, bunlardan biri sığorta 25 il sığorta stajının öhdəliyinin yerinə yetirilməsidir, digəri minimum pensiya kapitalının yerinə yetirilməsidir. Bu kontekstdən yanaşacaq məsələyə gəlsək, 25 manatla 26 manatla əslində fiziki şəxslərin pensiyaya, yəni pensiya kapitalını toplama imkanları yoxdur. Yəni bu çox cüzi rəqəmlərdir. Məcburən bu şəxslərin böyük əksəriyyəti məhz sığorta stajına görə pensiya çıxmalıdırlar və bu da o deməkdir ki, bu insanları biz əvvəlcədən məhkum edirik ki, siz yaşlılıq dövründə minimum pensiyanı alın. Yəni sığorta stajına görə pensiya minimum pensiyadır. Yəni bu gün 200 manatdır. Bu baxımdan da müəyyən qədər burada əslində əvvəlcədən neqativliklər var idi və bu gün də bu neqativliklər davam edir. Fiziki şəxslərə daha yaxşı olar ki, sosial sığorta öhdəliyi dövriyyənin həcminə uyğun faizlərlə müəyyənləşdirilsin. Bu zaman ədalətlik təmin edilə bilər. Yəni, əvvəlki dövrdə olan 25 manat az idi. Bu gün minimum əmək haqqı ilə artımı ilə əlaqədar olaraq bu göstərici artıq eyni zamanda həmçinin 2020-ci ildən qanunvericiliyə dəyişikliklərlə 25%-ə qaldırıldı minimum əmək haqqının 25%-nə və beləliklə də 62 manat 50 qəpiyə çatdı. 62 manat 50 qəpiyin özü belə müəyyən qədər pensiya fondunun gəlirlərinin artmasına şərait yaratsa da,
məsələn, bu il 80 milyon proqnozlaşdırılır. Amma yenə də vətəndaşın gələcəkdə yaşlılıq dövründə sığorta yığımları ilə bağlı minimum öhdəlikləri yerinə yetirməsinə imkan yaratmır. Və eyni zamanda burada bir disbalans da ortaya çıxır. 200 manat gəliri olanla 10 min manat gəliri olan fiziki şəxs eyni rəqəmlərlə sığorta öhdəliyini yerinə yetirmiş olur. Daha yaxşı olar ki, burada faiz nisbəti tətbiq olunsun. Deyək ki, dövriyyənin 2%, 3%. Bu müəyyənləşdirilə bilər, yəni müzakirə olunan rəqəmdir. Və bu zaman artıq burada olan qeyri-ədalətli yanaşma aradan tamamilə qalxacaqdır. Hər kəs öz gəlirinə görə ödəyəcəkdir. O ki, qaldı bugün vətəndaşlar hansı mənbədən faktiki olaraq bu artımları ödəyirlər. Vətəndaşların gəlirlərində ciddi artımın olmadığını, xüsusilə biznesin gəlirlərində ciddi artımın olmadığını nəzərə almış olsa, bu o deməkdir ki, vətəndaşların yığım imkanları məhdudlaşır. Çünki faktiki olaraq digər xərcləri, o cümlədən də sosial sığorta xərcləri artır və o deməkdir ki, son nəticədə vətəndaşların hətta alıcılıq gücü, maliyyə rifahı, gündəlik deyək ki, ailə büdcəsinin gəlirlərində də geriləmə müşahidə olunur. Kiçik sahibkarlıq subyektlərinin vergi yükü artırılıb. Üstəlik bankdan nağdlaşdırma zamanı 1% əlavə vergi tutulur. Bütün bu vergilərdən sonra bankdan da nağdlaşdırma zamanı 1%-in tutulması nə dərəcədə ədalətlidir? Ümumiyyətlə götürəndə 2018-ci ilin dekabrında vergi məcəlləsinə edilən dəyişikliklərlə Azərbaycanda sahibkarlıq subyektlərinin 4-cü kateqoriyası yaradıldı, hansı ki mikro sahibkarlar. Və beləliklə də əvvəlki dövrlərdə kiçik sahibkar adı altında fəaliyyət göstərən subyektlərin böyük əksəriyyəti hazırda mikro sahibkarlıq subyekti olaraq fəaliyyət göstərə bilir. Çünki 10 nəfərdən az işçisi olan və dövriyyəsi 200 mini keçməyən işçilər subyektlər artıq mikro sahibkarlıq subyektlərdir. Və vergi məcəlləsinin digər bəndlərinə 106 və 211-ci bəndlərinə edilən dəyişikliklərlə də şərait yaradıldı ki, mikro sahibkarlıq subyektləri həm gəlir vergisindən, həm mənfəət vergisindən 75% azad olsunlar və eyni zamanda onlar torpaq və əmlak vergilərindən də azad edildilər. Müəyyən qədər, yəni mikro sahibkarlar üçün əslində vergi yükünün artması yox, yəni vergi yükünün azalması oldu. Amma kiçik sahibkarlığın digər kateqoriyaya düşən bölümlərində təbii ki, siz dediyiniz kimi artımlarda müşahidə olunur. Amma ümumiyyətlə götürəndə nağdlaşdırmaya tətbiq edilən 1%-lik vergi növünün özünün hüquqi əsaslarında problemlərin olduğunu düşünürük. Çünki bu təkrar vergiyə cəlb etməkdir. Siz dövriyyənizdən digər vergi növlərini ödəmiş olursunuz, amma gəlirsiniz bankdan özünüzün hesabınızda olan vəsaiti likvidləşdirərkən, çıxardarkən, bu zaman sizdən də yenidən 1% tutulursa, bu o deməkdir ki, vergiyə cəlb olunmuş vəsaitlər bir də vergiyə cəlb olundu. Burada əsas məğz, məna ondan ibarətdir ki, əslində insanlar nağdlaşdırmada maraqlı olmasınlar, çünki əlavə xərc yaranır. Xərcləmələrin daha çox nağdsız şəkildə həyata keçirsinlər, amma qərar qəbul edilərkən Azərbaycan reallığı da nəzərə alınmalıdır. Çünki müəssisələrin 90% bugün təkcə bu qərardan deyil, eyni zamanda fiziki və hüquqi şəxslərə tətbiq olunan aylıq 15 min, 30 min limitinə görə nə qədər əlavə xərc yükü ilə üzləşmiş olublar, necə ki, müəyyən şirkətlər yaranıblar. Bu şirkətlər nağdlaşdırma prosesini həyata keçirməyə başlayıblar, yəni artıq bir bazar formalaşıbdır və bu şirkətlər də deyək ki, digər hüquqi və fiziki şəxslərin özlərinin vəsaitini bankdan likvidləşdirirlər, əvəzində də 8-9%, bəzi hallarda 13%-ə qədər əlavə pul alırlar. Yəni, 1% buradan, 12-13% digər tərəfdən faktiki olaraq bugün subyektlər əlavə xərc yükü ilə üzləşiblər. Buna görə də düşünürəm ki, bu problem hansısa digər yollarla həll edilə bilər, inzibati xətalar məcəlləsində düzəliş və s. Amma vergiyə cəlb etmə faktiki olaraq bugün problemin həlli deyil. Nəyə görə? Çünki faktiki olaraq bazar və eyni zamanda iqtisadi konyunktur bugün nağdsız xərcləmələrə uyğun olmadığı üçün və subyektlər buna hazır olmadığı, iqtisadiyyat buna hazır olmadığı üçün sadəcə qəbul edilmiş qərar əlavə xərc yükü formalaşdırır.